İdmançılarımız Rusiyanın Kazan şəhərində keçirilmiş kəmər güləşi üzrə dünya və sumo üzrə Avropa çempionatlarında uğurla çıxış ediblər. Yarışlara qatılmış 8 idmançımız ümumilikdə 8 medal qazanıb. Təmsilçilərimizdən Fəziyev Cəmal ağır çəkidə qızıl medal qazanıb. Xəyyam Abdullayev və Əli Şacıyev isə dünya çempionatının bürünc mükafatlarına sahib çıxıblar. Kəmər güləşi üzrə dünya çempionatında 4 görüş keçirdim. İlk rəqibim Əfqanistan güləşçisi. 4'te 1 görüşdə Moldova idmançısı, yarı finalda Tacik idmançısını məğlub edərək finalda dəfələrlə dünya çempionu 2013 Universiadanın qalibi Pavliklə qarşılaşdım, Rus idmançısıydı. Çox güclü rəqib idi, bir dəfə ona uduzmuşdum mən, hakimlər yəni səhvinə görə uduzmuşdum. Şükür olsun ki, dünya çempionatına finalda ona 6-0 qalib gəldim. Sumo üzrə Avropa çempionatında mübarizə aparmış Kemal Ələsgər və Əli Şacıyev də yarışı bürünc medalla başa vurublar. Milli İdman Növlər Assosiasiyasının prezidenti Kazım Qurbanov bu qələbələri vətən müharibəsində şəhid olmuş qəhrəmanlarımıza həsr olunduğunu deyib. Azərbaycan Milli İdman Növlər Assosiasiyasının tərkibində olan kəmər, sumo, güləş idman növündən idmançılarımız Tatarstan Respublikasının Qazan şəhərində keçirilən kəmər güləşinə dünya çempionatından bir qızıl, 2 bürünc medal sumo güləş idman növündən isə bir qızıl, 4 bürünc medal qazanmışdılar. Kəmər güləş idman növündən mütləq çəkidə mübarizə aparan idmançımız Cəmal Fəziyev birinci yerə layiq görülmüşdür. Beynəlxalq Federasiya tərəfindən Cəmal Fəziyevə avtomobil hədiyyə olunmuşdur. Biz bu qələbəni vətən uğrunda, Qarabağ uğrunda canları başına şəhid olmuş şəhidlərimizə həsr edirik. Təmsilçilərimizdən Cəmal Fəziyev sumo yarışlarında da fəxri kürsünün birinci pilləsinə yüksəlib. Sadiq Əliyev 77 kiloqramda üçüncü olub. Bu tədbirlərdə bizim hakimlərimiz də beynəlxalq seminarlarda iştirak eləmişdilər və beynəlxalq sertifikatları onlara verilib. Həsənov Rəsul və Qurbanov Seymur hər iki hakimlərimizə beynəlxalq sertifikatlar verilmişdir. Qeyd edək ki, yığma komandamız medal sayına görə kəmər güləşi üzrə dünya çempionatında ikinci yeri tutub.